Birinci fəsil. Doktor Shepard səhər yeməyində. Miss Ferrari sentyabrın 16-dan 17-sinə keçən gecə ölmüşdü. Mənim ardımca çox gec, yalnız ayın 17-si səhəri, cümə günü adam göndərmişdilər. Artıq onun ölümündən bir neçə saat keçmişdi. Mən bir saatdan ya da saat yarımdan sonra evə qayıtdım. Giriş qapısını öz açarımla açıb, şilyapamı və yüngül paltomu qoyduğum holda bir neçə dəqiqə qəsdən ləngidim. Artıq səhərlər xeyli soyuq olurdu. Açığını deyim ki, çox narahat və dilxor olmuşdum. İnstinktim mənə bizi xoşa gəlməz hadisələr gözlədiyini desə də, əlbəttə, konkret nələr ola biləcəyini təxmin edə bilmirdim. Yemək otağından fincanların cingiltisi, bacım Kerolayının qısa və quru öskürəyinin səsi gəldi. Sən, James. O səsləndi. Mənasız sual idi. Başqa kim ola bilərdi ki? Açığını desəm, məhz ona görə ləngiyirdim. Kipling'də bir mangust ailəsinin devizi belə idi. Get və tap. Devizin birinci hissəsinin bacıma heç bir aidiyyatı yox idi. Kerolayın daim evdə otursa da, hər şeydən xəbəri var idi. Onun kəşfiyyat korpusunun xidmətçilər və dükançılardan ibarət olmasından şübhələnmişdim. O evdən informasiya toplamaq üçün yox, onu yaymaq üçün çıxırdı. Bu sahədə böyük mütəxəssisdir. Məndə inamsızlıq yaradan da onun bu xarakterindəki həmən cizgiydi. Mən Mrs. Ferrari'nin ölümü ilə bağlı Kerolayna nə desəm, saat yarımdan sonra bütün kənd bundan xəbər tutacaqdı. Ona görə də məlumatlarımı bacımdan mümkün qədər gizli saxlamağa çalışırdım. Doğrudur, o özü hər şeyi öyrənirdi, ancaq məndən eşitmədiyi üçün özümü daxilən rahat hiss eləyirdim. Mrs. Ferrari'nin əri təxminən bir il öncə vəfat etmişdi. Və Kerolayn heç bir əsas olmadan onu elə hey arvadının zəhərlədiyini deyirdi. O mənim etirazlarıma və cənab Ferrari'nin çox içdiyi üçün kəskin qastritdən öldüyünə şübhə ilə yanaşırdı. Qastrit simptomlarının arsenlə zəhərlənmədən o qədər də fərqlənmədiyi ilə razıyam. Ancaq Kerolayn öz ittihamlarını tamam başqa əsasla irəli sürürdü. Sən bir ona bax. Mrs. Ferrari çox gənc olmasa da cəlb edici qadındır. Geyimi daim sadə olsa da ona yaraşır. Ancaq boş şeydir. Cəlb edici qadın istənilən qədərdir və paltarlarını da Paris'dən alırlar. Ancaq onların heç biri buna görə ərini zəhərləmir. Gəlirəm əzizim. Tələsi cavab verdim. Paltomu asıram. Bu qədər vaxtda yarım düzün palto asmaq olardı. O haqlıydı. Mən yemək otağına girib, adətim üzrə Kerolayının yanağından öptüm və stolun arxasına keçib yumurtayla bekona girişdim. Ət yetərincə soyuq idi. Səni səhər tezdən çağırmışdılar. Hə, Kings Paddock'a Miss Ferrari... Bilirəm. Hardan? Mənə Anni dedi. Anni bizim qulluqçudur, yaxşı qızdır. Ancaq biraz çərəncidir. Araya sükut çöktü. Mən yeməyə davam edirdim. Bacım nə iləsə çox maraqlananda və çox həyəcanlananda uzun və sivri burnunun ucu titriyir. Yaxşı, bəs necə oldu? Pis oldu, heç nə edə bilmədik. Deyəsən, yuxuda ölmüşdü. Bilirəm. Sən bunu bilə bilməzsən. Mən özüm ora çatana qədər heç nə bilmirdim. Bu barədə hələ heç kəsə bir kəlmə də deməmişəm. Əgər Anni hər şeyi bilirsə, onda yəqin fala baxandır. Bunu Anni yox. Sütçü deyib, o da Ferrarilərin aşbazından eşitib. Sizə deyirdim axı, Kerolayn informasiya toplamaq üçün heç yerə çıxmır. İnformasiyalar ona evdə oturduğu yerdə özləri gəlir. Bacım davam elədi. O nədən ölüb ürəyindən? Bəs sütçü bu haqda sənə heç nə demədi? O bilmir. O yüksək dozada veronal, yuxu dərmanı qəbul etdiyi üçün ölüb. Veronalı son vaxtlar yuxusuzluqdan əziyyət çəkdiyi üçün qəbul edirmiş. Və yəqin ki, dozanı səhv salıb. Boş şeydir. O bunu qəsdən edib. Etiraz etmə. Qəribədir. Gizli şəkildə əmin olduğunuz, amma dilə gətirə bilmədiyiniz bir şeyi başqa biri ucadan ifadə edirsə, daxili ziddiyyətiniz sizi hər şeyi inkara məcbur edir. Sən yenə də öz şübhələrindən əl çəkmirsən. Mrs. Ferrari'nin bu nəyinə lazım idi? Hələ kifayət qədər gənc, sağlam və təminatlı dul qadın idi. Onun həyatdan zövq almaqdan başqa nə dərd ola bilərdi? Absurddur. Qətiyyən, onun son zamanlar dəyişdiyini sən də görə bilərdin. Bunu gözləmək olardı.
Ona sanki daim hansısa kabuslar əziyyət verirdi. Yuxuya gedə bilmədiyini sən özün də indici etiraf etdin. Yaxşı, sənin diagnozun nədir? Uğursuz məhəbbət? Vicdan əzabı. Vicdan əzabı? Hə, sən həmişə onun ərini zəhərləməsinə etiraz edirdin. Mən də bir qədər şübhə edirdim. Ancaq indi tam əmin oldum. Mənə elə gəlir ki, sənin mühakimələrində məntiq çatışmamazlığı var. Qadın belə bir cinayət törədibsə, deməli çox soyuqqanlı olmalıdır. Belələri peşmançılıq hissi kəsirmirlər. Ola bilər, ola bilər. Ancaq Mrs. Ferrari belə qadınlardan deyildi. O çox əsəbi idi və bu da onu qətlə sövq etdi. O şübhəsiz Esli Ferrari kimi bir ərlə özünü əzaf verə bilməzdi. Caroline'ın səsindən mərhuma nəsə yazığı gəldiyi hiss olunurdu. Ancaq Miss Ferrari'nin sağlığında Caroline'ın ona qarşı bu qədər mərhəmətli olduğunu düşünmürəm. Ancaq o Paris geyimlərindən istifadə olunmayan, belə güman olunur, yerə təşrif aparandan sonra bacım ona qarşı incə duyğular bəsləməyə hazır idi. Yəqin ki, müəllif burada Paris geyimlərindən istifadə olunmayan yerə təşrif aparmaq deyəndə ölmək obrisi dünyanın nəzərdə tutur. Buna baxmayaraq, mən yenə də onun cəfəngiyyət danışdığını söylədim. Amma öz özlüyümdə onunla ən azı açıq söylədikləri ilə qismən də olsa razı idim. Ancaq nəticə çıxarmaqda ona kömək etmək fikrim yox idi. Axı o kənddə dolaşıb hər qarşısına çıxanla bu kədərli hadisəni müzakirə edəcək və şübhələrinin məndən aldığı tibbi dəlillərə əsaslandığını deyəcəkdi. Nəysə. Özün görəcəksən. Mən mərc gəlirəm ki, o məktub yazaraq hər şeyi etiraf edib. O, heç bir məktub yazmayıb. Oho, demək sən bunu öyrənməyə cəhd etmirsən, elədir. Mənə elə gəlir ki, James, sən ürəyindən mənim dediyim bir çox şeylə razısın. Ay, səni kələkbaz. Nə kələkbaz? Sadəcə bəzən intihar ehtimalını da nəzərə almaq lazımdır. Deməli, istintaq olacaq. Bəlkə də. Ancaq mən yuxu dərmanının tam təsadüfü qəbul edildiyini desəm, heç bir istintaq olmayacaq. Sən bunun təsadüf olduğuna tam əminsən? O ciddi soruşdu. Mən cavab verməyib, stoldan qalxdım. Birinci fəslin sonu.